Ay adı güzel Fatime Gülü Hazreti Bibi Ya Rahimata بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين باعث خلائق اجمعين ثم الصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبا القاسم محمد وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين واللعنة على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد بسم الله الرحمن الرحيم ولأغوينهم أجمعين إلا عبادك منهم المخلصين قال هذا صراط علي مستقيم صدق الله العلي العظيم Ya günüdür Ali ibn Abi Talib'in zərbətdənən günlərini yaşayırıq. Allah Teala Ali aleyhisselamın qatillərinə lənət eləsin inşallah. Allah təbarəkə və Teala Ali ibn Abi Talib'in paş və mütəhər ruhunu cəmişi ələrindən razı və xoşnud eləsin. İmam Ali ibn Abi Talib'in bu anda, bu gündə cəmişi ələrinə duacı olması xatirinə salavat zikrəliyə. Allahümma salli ala Muhammed. Ali aleyhisselamın müqəddəs məkanına təcavüz eləyən zalimlerin, istikbarçıların tezliyle məhv-i nabud olması xatirinə salavat zikr eləyək. Cəmiən xəstələrin Ali ibn Əbi Talibin hürməti xatirinə tezliyle şəfai acil tapmaları xatirinə salavat zikr eləyək. Allahümma salli ala. Bu mübarək ayə Hicr surəsi 41-ci ayəsidir. Bu ayədə, yəni Hicr surəsi 41-ci ayədə çox əcibə bir hadisə nəql olunur. O hadisə də ondan ibarətdir ki, məlun şeytan ki Allah'ın əmrinə itaət etmədi, yəni Adəmə səcdə eləmədi. Allah Teala Adəmə səcdə eləməyi vacib elədi bütün mələklərə. Fəsəcədu illə iblisə əbə və stəkbərə və kənə minəl kafirin buyurur Allah Teala. Hamısı Adəmə səcdə elədi. Məgər iblisdən başqa, iblis Adəmə səcdə eləməkdən həm etiraz elədi, səcdə eləmədi. Birinci xasiyyəti etiraz oldu Allahın əmrinə, ikincisi də vəstəkbərə, təkəbbürçülük elədi, səcdə eləmədi. Həm Adəmə səcdə eləmək istəmədi, soruşdu səbəbini ki, Adəm kimdir ki, mən ona səcdə eləyim? İkincisi də təkəbbürçülük elədi, yəni özünü ondan uca tutdu. Allah Teala da buyurur ki, və kənə minəl kafirin, bununla da kafirlərdən oldu. Yəni, həm Allahın əmrinə etiraz eləməkliyi adamı kafir eləyər, həm də təkəbbürçülük eləmək adamı kafir eləyər. Bu, sonraki mövzulardır. Elə ki, iblis kafir oldu, Allah Teala iblisə rəcim adını verdi. Yəni Allahın rəhmət qapısından qovulmuş. Dedi, get,
sən mənim rəhmətimdən özünü məhrum elədin. Sənə heç bir dəyər, heç bir qiymət bu gündən bu tərəfə verilməyəcək. İblis də dedi, Pərvərdigar aləm, mən uzun illər sənə ibadət eləmişəm. Uzun illər sənə ibadət eləmişəm. İndi nə oldu ki, palçıqdan yaranmış bu insan surətinə görə məni öz dərgahından qovursan? Təlhə və Zübeyr də Əli əleyhissalama iblisin sözünü demişdilər. Bilirsən hansı sözdür? Dedi, ya Əli, biz 23 il Peyğəmbərin yanında olmuşuq. 23 il Allah yolunda qılınc vurmuşuq, namaz qılmışıq, oruç tutmuşuq, humus vermişik, zəkat vermişik, həccə getmişik, cihad eləmişik, əmr bi məruf eləmişik, nəhyənil münkər eləmişik, Allahın dostu ilə dost, düşməni ilə düşmən olmuşuq. Bizə də 4 dinar beytulmaldan pul verirsən, təzə müsəlman olmuş qara dərili qula da 4 dinar beytulmaldan pul verirsən. Yəni bizimlə onların arasında heç bir fərq qoymursan. O ki deyirlər Əlinin ədaləti Allah ədalətidir. Bax bu söhbətlərin içindən gün kimi aydın olur ki Əli əleyhissalam Allah ədalətini icra eləyib. İmam Əli cavab verdi, məgər sən məndən qabaq cihad eləmsən? Dedi, yox. Məndən çox cihad eləmsən? Dedi, yox. Məndən əvvəl İslam'a gəlmisən? Dedi, yox. Məndən çox İslam düşmənlərindən cəhənnəmə vasil eləmsən? Dedi, yox. Məndən çox zəkat vermisən? Dedi, yox. Nə bilim, məndən çox Peyğəmbəri müdafiə eləmsən? Bir dəfə əlbi vermisən Peyğəmbərə qarşı vurulan qılıncın qabağına, Təlhə bir dəfə bəli əlini veribdi. Tarix onu yazır. Çətin işdir ya, Təlhə olmaq özü çətin işdir. Amma nə olsun, bizə Əli olmaq tələb olunur. Hələ Təlhə olmaq özü çətindir ya, Allah-u Teala ancaq Əli olmağı istəyir. Əliyə bənzəməyi istəyir. Dedi, amma mən Peyğəmbərin yerində yatmışam. Mən Peyğəmbərin adından Məkkə müşriklərini əmr bu mərufa dəvət eləməyə getmişəm, özü də tək. Mən Məkkə və Mədinədə elə bir müşrik ev yoxdur ki, oradan kafir cəhənnəmə vasil eləməyib. Mən də 4 dinar alıram, sən də 4 dinar alacaqsan. Ədalət də budur. Şeytan da onu dedi Allaha. Dedi, Pərvərdigara aləm, mən 400 il elə sənin mələklərvə pişnamaz deyanmışam. 400 il, 4000 il ibadət yazırlar, deyər onun 400 ili, Allahın müqərrəb mələklərinin pişi namazı olub. Məsələn, Mikail, Əzrail iqtida eləyərdi şeytana. Sən təsəvvür elə ya. Yəni, adını zikr eləmir, misal babətindən deyir, Allahın müqərrəb mələkləri iqtida eləyirdi şeytana. Dedi, mən 400 il sənin mələklərinin pişi namazı olmuşam. İndi nə oldu ki, bu palçıqdan yaratdığın surətə görə məni qovursan? Allah Teala deyir, məsələ o deyil. Məsələ odur ki, sən Allahın ilahi əmrinə etiraz edirsən. Sən özünü təkəbbürsüb aparırsan. Sən nə bilirsən ki, o palçıqdan yaratdığım surət səndən aşağıdır. Bəlkə o səndən çox-çox ucadır. Elə səndən uca olduğuna görə, müqərrəb mələklərin belə ona səcdə elədi, sən də səcdə eləməlisən. Yox, mənim dərgahımdan qovulursan, şeytan and içdi. Bax, şeytan ədavətə başladı. Bundan bilirik ki, ədavət şeytanın mirasıdır. Ədavət saxlamaq şeytanı xislətdir. Mömində ədavət olmaz. Şeytan ədavətə başladı. Yəni, indi ki, sən belə eləyirsən, mən də öz bildiyimi eləyəcəm. Nə eləyəcəksən? Şeytan and içdi. Ləuhuyənəhum əcməin. Hamısını cəhənnəmə aparacaq. Yəni, hamını yoldan çıxardacaq. Qardaşı qardaşla düşmən eləyəcəm. Mömini möminlə düşmən eləyəcəm. Namaz qılanları zəlalətə aparacaq. Bütün fəsadı, bütün çirkinliyi onların gözündə, onların qəlbində onlara gözəlləşdirəcəm. Təbliğ eləyəcəm ki, sənin bəyənmədiyin işləri icra eləsinlər. Allah Teala dedi ki, hamını bütün yaratdıqlarımı cəhənnəmə aparacaqsan, şeytan bildi ki, xeyra, hamına gücü çatmayacaq.
özü təsdiq elədi. Dedi, illa ibadukə minhumul muhlasin. Yaratdıqlarının içərisində xalis bəndələr və mənim gücüm çatmaz. Yaratdıqlarının içərisində xalis bəndələrin ki vardı, onları sən saflaşdırmısan, paçlamısan, təmizləmisən, bəndələrin cərgəsinə daxil eləmsən, onlara mənim gücüm çatmaz. Qalə, Allah Teala da buyurdu, Haza sıratun aleyyə müstəqim. Bəli, mənim xalis bəndələrimdir ki, mənə tərəf gələn düz yolda budur. Yəni, Allaha tərəf gedən düz yol namaz qılmaq deyil, pişi namaz olmaq deyil. Eşitdik, Qur'an-ı Kerimin ayəsi də bizə göstərir ki, şeytan namaz qılırdı, üstə gəl 400 il pişi namaz dayanırdı. Yəni, bununla Allaha gedib çatmaq olmaz. Oruç tutmaq deyil, şeytan oruç tutur deyil. 4000 il Allaha ibadət eləmişdi. Yəni, bununla Allaha gedib çatmaq olmaz. Bəs Allaha gedib çatmaq hansı yollar olar? Şeytan özü təsdiq eləmişdi. İlla ibaduka minhumul muhlasin. Sənin bəndələrindən xalis bəndələrin ki var, saf bəndələrin ki var, ixlaslanmış bəndələrin ki var, Allah onlara mənim gücüm çatmaz. Allah da deyir ki, bəli, haza sıratun aleyyə müstəqim. Bəli, mənə tərəf gələn yol bu yoldur. Yəni, hansı yol? Xalis olmaq, təkəbbürlü olmamaq. Allahın əmrlərinə itaət eləmək, nəfsin səsinə qulaq asmamaq, özün-özünü aldatmamaq, Allaha gedən yolda budur. Yəni, insan birdən gəlib bu yola malik olmur. Sual elədilər ki, necə oldu Əbəl Fəzlil Əbbas əleyhissalatu vəssalam gəldi susuz halda Fərat çayına daxil oldu, ovcunu su ilə doldurdu, İstədi içə, İmam Hüseyn ağanın susuz balaları gözünün qabağına gəldi, qeyrətə boğuldu, içmədi, suyu yerə döktü. Sual edirlər ki, bu necə olur? Dedi, o halda baş vermədi ondan ha. Ələ bilərsin, ələ hər Fərat çayına susuz gedən İmamzadə suyu içməz. İçərlər. O hal o vaxt baş vermədi ondan ha. O, Əbəl Fəzlil Əbbas olmamışdan qabaq, Allah bəndəsiydi. Yəni, əqli kəsəndən, dünyaya gələndən nəfsi ilə mübarizə aparmışdı. Dünyaya gələndən Allahın əmrinə itaət eləmişdi. Dünyaya gələndən Allahın razı olduğuna yetirmişdi. Allahın narazı olduğundan qaçmışdı. Nəfsinin səsinə qulaq asmamışdı. Bəli, bir zaman Allah-u Teala onun içərisini çölə çıxartdı ki, baxın, Əbəl Fəzlil Əbbas bu məqamın malikidir. Əbəl Fəzlil Əbbas susuz ciğərləri susuz olan halda suya yetişər, amma suyu içməz. İndi bizlər də əgər istəyirik Allah üçün iş görək, Allahın dininə xidmət eləyək, Əli əleyhissalamın həqiqi şiələrindən ola, belə birdən elə ayağa qalxmaqla olmur ha. Həvəsə gəldim, bugündən mən Əli əleyhissalamın şiəsi olacaq. Bu alınmaz ha. Onun üçün illərlə mübarizə aparmaq lazımdır. Yəni illərlə insan ədalətli olmalıdır. İllərlə insan insaflı olmalıdır. Baxmalıdır, görməlidir, harda kimə qarşı haqsızlıq eləyibdir, o səhvini düzəltməlidir. Harda kimə qarşı zülm eləyibdir, gedib ondan halallıq almalıdır. Kimə qarşı hər hansı bir günahı istifadə eləyibdir, həmən günahdan tövbə eləməlidir. Bir gün, iki gün, 10 yaş, 20 yaş, 30 yaş, 40 yaş daima özünü nəfsin çirkinliyindən qoruyub saxlamalıdır və bir gün Allah-u Teala onu zuhura çıxardır ki, bax, budur mənim mümin bəndəm, budur mənim saflaşmış bəndəm. İlla ibadətə minhumul muhləsi. Yoxsa ömür boyu namaz qılın. Ömür ölənə qədər piş namaz diyanın burada. Qiyamətin günündə Allahın sözü bu olacaq ki, sən 3 nəfər, 5 nəfər, 10 nəfər adamın pişi namazı olmuşsan, amma şeytan mənim ərşimin səmasında müqərrəb mələklərimin pişi namazı olub. Şeytanı mən niyə dərgahımdan qovdum? Təkəbbürlü olmağına görə. Mənim əmrlərimə qarşı gəldiyinə görə. Namaz yəni burada adamın karına gəlmir. Namaz ixlaslı surətdə olarsa,
insanın karına gələ. İxlaslı olmağın da yolu qala haza sıratun aleyyə müstəqim. Bu yoldur ki, mənə doğru gələn yol bu yoldur. Yəni özgə yollar deyil. Namazı da bu yolla qılmalısan. İndi Hicr surəsi 41-ci ayənin təfsirinə baxırıq. Bu ayənin təfsiri haqqında böyük səhabə, çox mümin, arif səhabələrdən deyərlər İmam Zeynul Abidin əleyhissalatu vəssalamın səhabəsidir. Deyərlər səhabələrin içərisində ariflərdən olubdur. Əbu Həmzə Somali, o axşamlar ki məsciddə Əbu Həmzə Somali duası ki oxunur, müəyyən bir qədr qüvvə izah verilir. Həmən bu kişidir ki İmam Zeynul Abidin əleyhissalatu vəssalamın sirdaşlarından olubdur. Çətindir ya imamın sirdaşı olmaq. Nə qədər gör mərifəti olubdur. Nə qədər gör incəliyi olubdur ki İmam Zeynul Abidin özü təqiyyə devrində yaşayıbdır. Qorxulu bir zamanda yaşayıbdır. Amma İmam Zeynul Abidin əleyhissalatu vəssalam Əbu Həmzə Somaliyə sir verirdi. Sirdaşlıq eləyib oyna. İmamla dostluq eləmək böyük ilahi mərifət tələb eləyir adamla. Əbu Həmzə Somali ən Əbi Abdillah əleyhissalatu vəssalam. Əbi Abdillah əleyhissalatu vəssalam İmam Cəfər-i Sadıq əleyhissalamdır. Yəni Əbu Həmzə Somalinin ömrünün son çağları çox uzun ömür yaşayıbdır. Ömrünün son çağları İmam Cəfər-i Sadıq əleyhissalatu vəssalama təsadüf edir. Gör İmam Zeynul Abidin nə qədər təqiyyəli bir devirdə yaşayıbdır ki, bir ömür Əbu Həmzə Somali imamın yanında olub, amma hər hansı bir ayənin təfsiri haqqında imkan eləyib soruşa bilməyib imamla. Yəni çox nadir halda Quran ayəsindən suallar veribdi imama. Amma İmam-ı Sadıqın devri ki, müəyyən qədər digər imamlarımıza baxanda onun devrinin bir hissəsi bir neçə ilə aşyarlıq devri oldu. Zamana qarışdı bir-birinə imam istifadə elədi, elmi payan elədi, elmi təbliğ elədi. O halda Əbu Həmzə Somali Hicr surəsi 41-ci ayəni imamdan soruşur. İmamdan soruşur ki, qala haza siratun müstəqim. Allah Teala ki deyir, mənə tərəf gələn düz yol budur. O düz yol hansıdır? Allah Teala demir ki, kimin yoludur? Deyir, mənə tərəf gələn düz yol xalis bəndələrimin yoludur. Allah Teala yəni xalis bəndələrim deyəndə kimi nəzərdə tutur? İmam cavab verdi. Qala vallah Aliyun əleyhissalam. İmam dedi, and ola Allaha ki o Ali əleyhissalamdır. Əlevi olmaq bu deməkdir. Əlevi olmaq, əliçi olmaq çətindir. Amma əliçi olmasaq da əməllərimiz qəbul olmayacaq. Bunu bir dəfəlik bilək. Yəni bunu məsələn mən özümə deyirəm. Əgər mən əliçi olmasam, vay olsun mənim halıma. Birdən nəfsim mənə aldadar ki, yox, ümid elə ginən, Allah səni bağışlayacaq, Allah sənə rəhm eləyəcək, onda şeytan deyər ki, Allah məni də bağışla. Yəzid deyər, məni də bağışla. Muaviyyə deyər, məni də bağışla. Ömər Səd deyər, məni də bağışla. Şimir deyər, məni də bağışla. Şimir də Siffin müharibəsində Əli əleyhissalamın cərgəsində idi. Qəribə gəlir adama. Amma Şimr ibn Zilcoşan Siffin müharibəsində Əli əleyhissalamı müdafiə eləyənlərin ön cərgəsində idi. Bayraqdarı idi. Ömər Səd də bir ömür İmam Hüseynlə dostluq eləmişdi. Amma yox, əliçi olmamışdı, Əli əleyhissalama qarşı qəlbinin dərinliyində buğz, ədavət var idi, bir gün aşkar oldu. Əliçi olmasam xeyri yoxdur. İmam da buyurdu, and olsun Allaha ki, Allaha tərəf gedən doğru yol Əli əleyhissalamın yoludur. Və huvə vəllah, əl-mizan və sıratul müstəqim. Və and olsun Allaha ki, Allahın mizanı, Allahın tərəzisi, yəni əməl tərəzisi ki vardır. Qiyamətin günündə insanların əməllərini, insanların etdiyi əməllər hansı dərəcədə xalisdir, hansı dərəcədə safdır, hansı dərəcədə düzgündür, o Əli əleyhissalamın ədaləti ilə ölçülüsür. Necə əliçi olmuşsan dünyada? Necə əlini müdafiə eləmişsən dünyada? Necə Əli kimi insaflı olmuşsan dünyada? Yəni Əli kimi heç kəs ola bilməz.
Amma kimdə zərrə qədər insaf vardırsa, o Əli ibn Əbi Talibdən olmalıdır. Özündən olan insaf özünə qalsın. Bir zərrə bir adamda insaf vardırsa, o insaf Əli əleyhissalamın insafının tərəzisi ilə düz gəlməlidir. Bir zərrə insanda ədalət vardırsa, o ədalət Əli əleyhissalamın ədaləti ilə düz gəlməlidir. İmam and içir, Əli Allahın ədalət mizanıdır, ədalət tərəzisidir. Əli Allaha tərəf gedən düzgün yoldur. Ki şeytan əliçilərə əl tapa bilməz. Şeytan həqiqi əliçilərə əl tapa bilməz. Amma yalancı əliçilərə öz nəfsindən əli düzəldib, öz nəfsi istədiyi əlinin dalıcan gedən, Allahın əlisindən ayrılıb, nəfsinin əlisinin dalısıcan gedənə xeyr. لَاَغْوِيَنَّهُمْ اَجْمَعِينَ Şeytan deyib, onların hamısını tökəcəm cəhənnəmə. Xalis əliçilər vardı, xalis əhl-i beytçilər vardı, şeytanın onlara gücü çatmaz. Allaha an verdirək öz izzəti cəlalına, Allah Teala bizi həqiqi mənada ələvilərdən, əliçilərdən qərar versin inşallah. Allah Teala Əli Əleyhisselamın hürməti xatirinə, bu günlərdəki Əli Əleyhisselamın müqəddəs məkanlarına tohinlər eləyirlər, terrorlar aparırlar orada. Allah Teala o terroristləri, o terroru müdafiə eləyən əbəl qudrətləri, Allah Teala onların havadarların tezliklə məhv-nabud eləsin inşallah. Əli Əleyhisselamın müqəddəs məkanlarını müdafiə eləyən Hizbullah ümmətini selamət eləsin. Pərvərdigar-ı aləm, erməni sehyonistləri məhv-nabud eləsin. İşğal altında olan cəmi İslam torpaqları ilə baham, Qarabağ torpağında tezliklə azad eləsin. Pərvərdigar-ı aləm, cəmi xəstələrimizə şəfa versin inşallah. Zindanda olan din qardaşlarımızı tezliklə azad eləsin. Və bu əziz əhya günündə ölənlərimizin ruhun şad eləsin. İmam-ı Zaman ağanın nazənin qəlbin bizdən razı və xoşnud eləsin. Bu əziz hürmətli gündə Allah-u Teala dualarımızı bizdən qabul eləsin. Dualarımızın qabulu xatirinə səlavat zikr elə. Allahümme.